Ağsuda təcili tibbi yardım xidmətinin əməkdaşlarına xəsarət yetirilib. Rayon sakini Samit Hüseynov, Ağsu rayon təcili tibbi yardım əməkdaşları, həkim Felçer, 1962-ci il təvəllüdlü Şikarov Zöhrab Babacan oğluna və təcili tibbi yardımın sürücüsü, 1990-cı il təvəllüdlü Elnur Xasiyevə xəsarət yetirib. Hər iki şəxs rayon mərkəzi xəstəxanasına çatdırılıb. Çağırış verən şəxsin həyətində tibb işçilərinə qarşı kobud rəftar göstərilmiş, sürücü və həkimə xəsarət yetirilmişdir. Sürücünün üst dodağın sağ təpə nahiyəsinin, sol budun yuxarı nahiyəsinin əzilməsi, üst dodağın cırılması diaqnozu təyin edilmiş. Həkimin sol bud sümüyünün burmalardan keçən qapalı sınığı, sol dirsəyin, sol budun əzilib sıyrılmış yarası diaqnozu təyin edilmişdir. Daxil olarkən tibb işçilərinin vəziyyətləri ağır olmuş, onlara ilkin tibbi yardım göstərilmiş, hal-halda vəziyyətləri stabildir, müalicəsi stasionar şəraitində davam etdirilir. Daxili İşlər Nazirliyinin Mətbuat Xidmətinin Şəkil Regional Qrupunun baş inspektoru Mahir Məsimov bildirib ki, xəsarətlərin dərəcəsinin müəyyən edilməsi məqsədi ilə müvafiq ekspertiza təyin olunub, tərəflərin izahatları alınıb və hazırda araşdırmalar davam etdirilir. Qeyd edək ki, təcili tibbi yardım əməkdaşları ilə yaşanan münaqişədən bir qədər əvvəl Samit Hüseynovun atası dünyasını dəyişib. İlham Əhmədov, Talih İbrahimov, Orxan Aslan, APA TV.